Salam, hər vaxtınız xeyir olsun. Bugün 19 aprel buraxılış məzun imtahanına düşmüş reading bölümünə baxırıq. Deməli, bu tapşırıq ümumiyyətlə şagirdlərin söz bazasının kifayət qədər olub-olmaması, həmçinin mətni oxuyub anlama bacarığını bizə əks etdirir. Və baxırıq ki, əziz şagirdlər, bu cür mətni tapşırığı işləyərkən, əgər sizin söz bazanız kifayət qədər deyilsə, həm də nəzərə alın ki, imtahan vaxtı limitlidir, məhduddur. Deməli, buna görə ilk cümlədən sona qədər mətni oxuyub birə-bir tərcümə etmə ehtiyac yoxdur. Bəs nə edirsiniz? Nəzərdən keçirirsiniz ümumi mətni. Hansı sözlər daha çox işlənibsə mətndə, onlara xüsusi diqqət yetirirsiniz. Məsələn, tutaq ki, bu mətndə baxırıq ki, island ada sözü bir neçə dəfə keçib. Bu bizə bir ipucu verir ki, ola bilər ki, mətn məhz ada haqqındadır. Çünki hələ mətnlə tanış olmamışıq. Və elə yeri gəlmişkən keçid eləyək mətnə, mətnin məzmunu ilə tanış olaq, sonra da suallara baxarıq. Deməli, burada mətn nədən bəhs edir? Nihao adasından danışır, hansı ki, Havayda 200-dən az əhalisi olan 7-ci ən böyük adadır. Buranın zamanları Robinson ailəsi satın almışdılar və özlərinin yeni qayda qanunlarını burada yaratmışdılar. Yeni qayda qanununa görə deməli, turistlərin adaya gəlməsinə qadağan olunmuşdu və onların əsas məqsədi adanın yerli əhalisinin mədəniyyətini və adət-ənənələrini qorumaq idi. Düzdür, zamanla burada qaydalar dəyişdi. Bura əvvəl qadağan olunmuş ada adlanırdı. Amma yeni qaydaya əsasən turistlərin adaya girişi xüsusi dəvətlə mümkün oldu ki, yəni turistlər bura artıq axın edə bilirdilər. Və həmçinin burada onların fəaliyyəti barəsində yerli əhalinin qida əldə etmək üçün əsasən balıqçılıqla, ovçuluqla məşğul olmasından danışılır, iqlimindən bəhs edir. Və ümumiyyətlə mətnin məzmunu budur. Yəni ada və oradakı qayda qanunlar insanların fəaliyyəti, məşğuliyyəti barəsindədir. İndi keçək suallara, mətni daha yaxşı başa düşmüş olarsınız. İlk sualımız belədir. Choose the correct answer to the question according to the passage. Verilən suala cavab axtarırıq. Why was Nihao called the Forbidden Island? Nəyə görə Nihao adanın adıdır? Qadağan olunmuş ada adlanırdı. Soruşur, dırnaq içərisində yazılmış birinci paragrafın sonunda baxın, Forbidden Island hissəsi var və burada cümlənin başlanğıcında deyir ki, that's why people began to call it Forbidden Island. Deməli, buna görə insanlar buranı başladılar qadağan olunmuş ada adlandırmağa və bəs bunun açıqlaması hardadır? Təbii ki, ondan öncəki cümlələrdə axtaracağıq. According to their rules, onların qaydalarına görə, they forbid tourists to visit the island. Bəli, turistlərin bura gəlişi qadağan idi. Their main purpose, onların əsas məqsədi was to protect. Protect qorumaq deməkdir. The culture and traditions of the local people of the island. Onların əsas məqsədi nə idi? Adanın yerli əhalisinin adət-ənənələrini və mədəniyyətini qorumaq. Ona görə baxırıq ki, sualımızın cavabı hansı variantda gizlənib? C variantında. Bəli, C variantında göstərib ki, foreigners were not allowed to visit the island. Yəni xaricilər, əcnəbilər, burada turistlər kimi göstərilib mətndə. Burada da deyir ki, əcnəbilərə icazə yox idi. Adanı ziyarət etsinlər, adaya gəlsinlər mənasında. Doğru variantımız C variantıdır. 24-cü suala baxırıq ki, which statement is true according to the passage? Hansı fikir, deməli, mətnə uyğun olaraq doğrudur bizim variantlarımızda? Baxırıq ki, 3-cü paragrafın ilk cümləsində people of Nihao mainly go fishing and hunting to get their food. Bax, bu hissəsi. Deməli, burada nə deyir? Onlar balıqçılıqla və ovçuluqla əldə edirdilər qidalarını. Həmçinin A variantında da 24-cü sualda deyilir ki, yazılıb ki, fishing and hunting are the main ways of getting food for the native people. Bəli, balıqçılıq və ovçuluq yerli əhalinin qida əldə etmək yollarından idi. Əsas deməli, qidanı bu cür əldə edirdilər. Doğru variantımız A variantıdır. 25-ci suala keçirik. Complete the sentence according to the passage. Burada complete deyir, tamamlamaq cümləni tələb olunur. Baxırıq ki, cümlə The Robinsons-la başlayır və birinci paragrafın ortasında, məsələn, burada göstərilib ki, Robinsons established new rules there.
orada öz qaydalarını yaratmışdılar və deməli 25-ci sualın Y variantında göstərib ki, created their own rules on the island. Establish və create bir-birinə sinonimdirlər. Ona görə də sinonim bölməsini, antonim bölməsini də əziz şagirdlər yaxşı oxumalısınız ki, səhv etməyəsiniz. Doğru variant odur ki, yəni onlar adada yeni öz qaydalarını yaratmışdılar. Bəli. 26-cı suala baxırıq ki, the passage is mainly about. Yəni bu mətn nədən bəhs edir, nədən ibarətdir? Bayaqları qeyd etmişdik ki, mətnin başlamazdan öncə island sözünün üstündən xətt çəkmişdik. Deməli, burada da variantlara baxırıq ki, nədən bəhs eləyər? Təbii ki, biz island olan hissələri görürük ki, Y variantında var və A variantında var. Ona görə də bu variantlardan birində olacaq. Və diqqət eləsəz görərsiniz ki, birinci deməli paragrafın ilk cümləsində Niihau is the seventh largest island in Hawaii. Yəni Havayda Niihau adasını 7-ci ən böyük ada adlandırır olduğu deyilir. Burada da göstərilir ki, Y variantında one of the largest island in Hawaii. Bəli, Havayda ən böyük adalardan biri idi. Doğru variantımız Y variantı olacaq. Deməli, 27-ci suala baxırıq ki, burada definition istəyir. Definition nədir? Mənasıdır. Sözün mənasını, ifadənin mənasını istəyir bizdən. To keep somebody or something safe. Kimisə və yaxud nəyisə təhlükəsizlikdə saxlamaq, təhlükəsiz durum yaratmaq mənasında. Bu da paragraf 1-dən deyir ki, axtarın görün, həmən mənanı verən hansı ifadədir? Bayaqları biz qeyd eləmişdik, altından da xətt çəkmişdik ki, to protect, qorunmaq mənası məhz bu mənanı verir və bunu da qeyd eləyirsiniz təbii ki, bura. 28-ci suala baxırıq. Burada sinonim istəyir. Synonym of the word nowadays. Baxın, nowadays sözünün sinonimi istəyir. Hətta paragrafı da göstərir ki, 3-cü paragrafdan axtarırsınız. Nowadays indi, hal-hazırda, bugün mənasını verir ki, bu da elə 3-cü paragrafın ilk cümləsində today sözü ilə başlayır. Buna sinonim olaraq bunu da qeyd edirsiniz, təbii ki, bura. Və 29-cu suala baxırıq. Complete the sentence by changing at least 2 words. Yəni ən az 2 sözü dəyişməlisiniz və bu cümləni tamamlamalısınız. Baxaq cümləmiz hardadır? Baxın, 3-cü paragrafın sonunda sometimes'ın olan başlayan hissəsi eyni bu cümlədir. Sadəcə olaraq bizə so'dan sonra olan hissəsi lazımdır ki, o hissəsini eyni yazmayacağıq, dəyişərək ən az, daha doğrusu 2 sözü dəyişərək yazmalıyıq. Deməli, so visitors may have an opportunity to see them. Bax, bu cümlənin bu hissəsini biz görək nələri dəyişmək olar. Baxırıq ki, visitors nə deməkdir? Baş çəkənlər, ziyarətçilər, qonaqlar mənasındadır və biz də bunu nə ilə əvəzləyə bilərik? Guests, məsəl üçün, qonaqlar. Travelers deyə bilərik, səyahətçilər və s. Sonra baxırıq ki, burada opportunity nə deməkdir? Şans, imkan mənasında. Bu da chance deyilən təbii ki, sözümüz var. O ifadəni işlədə bilərik, dəyişə bilərik. Və nəhayət to see var, görmək. Bunu da dəyişmək olar. Məsələn, to observe və yaxud demək olar ki, to view, to watch və s. Deməli, dəyişdik. İndi dəyişilmiş versiyada cümləni oxuyuruq. So, bu hissəsini gətirdik. Guests, yəni seçdik dəyişilmiş hissəsini. Could have a chance, bax, chance burada işlətdi. To see-nin yerinə də to observe, to watch, to view them. Bax, belə olacaq cümləmiz. Onu da bura qeyd edirsiniz. Və nəhayət 30-cu deməli sualımıza baxırıq ki, 30-cu sualımız nə deyir? Answer the question by expressing your opinion. Öz fikrinizi ifadə eləməlisiniz. Bəs hansı deməli fikri, bu fikri açmalısınız. Write at least 3 sentences. Ən azı 3 dənə söz yazmalısınız ki, burada da məsəl üçün nə deyir sualda? Which interesting places would you like to visit in the world and why? Dünyada hansı maraqlı yerə getmək istəyərdin? Yəni ora baş çəkib ziyarət etmək istəyərdin və nəyə görə? Təbii ki, burada siz öz fikirlərinizi yazmalısınız, amma məsələn ilk başlayanda deyə bilərsiniz ki, dünyada çoxlu yerlər var getmək istədiyim, amma ən çox getmək istədiyim hər hansı bir yeri göstərirsiniz oradır. Yəni həmin yer haqqında informasiya verə bilərsiniz və 3 və daha çox cümlədən istifadə edərək təbii ki. Məsələn, tutaq ki, biz deyirik ki, actually there are a lot of places in the world that I would like to visit. Yəni baş çəkmək istədiyim çox yer var. But most of all I would like to visit Como Lake. Məsələn, göstərirəm ki, deyirəm məsələn ən istədiyim
üstün tutduğum, getmək istədiyim yer, baş çəkmək istədiyim yer Como Lake'dir məsəl üçün İtaliyada tutaq ki. Yəni bu ifadəni, bu birləşməni, cümlələri, yəni öz sözünüzlə təbii ki, hara getmək istəyirsinizsə yaza bilərsiniz. Sonra həmin yer barəsində, belə deyək də, iqlimi barəsində, gözəlliyi, təbiəti barəsində məlumatlar verə bilərsiniz. Bu qədər bizim reading mövzumuz yekunlaşdı. Növbəti izahlarda görüşənədək sağ olun.